رحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين اللهم يسر لأمره واشرح لصدره واحلل عقدة من لسان يفقه قوله اللهم علمنا ما ينفعنا وانفعنا ما علمتنا إنك أنت العليم الحكيم اللهم بيننا حق حقا وارزقنا اتباعه وبيننا باطلا باطلا واجنبنا منه Hər şeydən öncə, qardaşlar, Allah subhanahu wa ta'ala-dan təqvalı olmağı daimən bir-birimizə xatırlamalıyıq, tövsiyə eləməliyik. Çünki mümin, müsəlman, tövhid əhli nə qədər bir-birlərini haqqa tövsiyə edərlərsə, təqvaya yönəldərlərsə, təqvaya çağırarlarsa, inşallah xeyr üzərində olarlar. Və eyni zamanda Allah subhanahu wa ta'alanın nimətlərini xatırlayıb şükr etməliyik və bilməliyik ki, qul nə qədər çox Allah subhanahu wa ta'ala nimətlərini xatırlayıb şükr edərsə, Allah subhanahu wa ta'ala onun olan nimətlərini daha da artırar. İnşallah bu gün danışacağımız mövzu Allahın izni ilə eyni zamanda müsəlman aləmində bir ilk idi. Muhammed sallallahu aleyhi ve sellemin rehber olduğu dövlətdə bir ilk idi. Və həqiqətən də o hadisənin İslam aləmində çox böyük izi var, çox böyük rolu var. Və bu da Muhammed sallallahu aleyhi ve sellemin Mədinəyə hicrət elədiyi ikinci ilində elə bu ayda, Ramazan ayında Allahın Rasulunun sallallahu aleyhi ve sellemin və müşriklər arasında olan yəni döyüş idi, yəni Bədr döyüş idi. Və tarixçilər qeyd edirlər ki, bu cür böyük həcmdə döyüş müsəlmanlarla müşriklər, kafirlər arasında Bədr birinci döyüş olub, birinci savaş olub. Ancaq Bədrə qədər isə xırda-xırda yəni qoşunlar olub. Yəni nə mənada 20 nəfərdən ibarət, 40 nəfərdən ibarət belə. Yəni bu 20 nəfəri filan tapşırıq dalınca gediblər, 30 nəfər filan tapşırıq dalınca gediblər. Amma bu cür böyük camatın qarşılaşması, yəni döyüş halında bəzi birinci döyüş idi. Və əslində Bədr döyüşünün səbəbkarı müsəlmanlar olmayıb. Bir çox tarixçilər bunu özləri də bilmədən, başqa cümlələr işlədərək elə çatdırırlar ki, insanlara sanki bu döyüşün səbəbkarı müsəlmanlar idi. Xeyr, əslində elə deyildi. Muhammed sallallahu aleyhi ve sellem Mədinəyə hicrət etdikdən sonra müşriklər yenə də Muhammed sallallahu aleyhi ve sellemi sakit dinc qoymurdular. Hətta Mədinənin ağsaqqallarından olan Abdullah ibn Ubeyə demişdilər ki, ya Muhammed sallallahu aleyhi ve sellem Mədinədən çıxardacaqsınız, ya da biz Mədinəyə savaş edəcəyik, Mədinəyə hücum edəcəyik. Və artıq Mədinə əhlinə, belə deyək, sataşmağa başlayırdılar. Hətta Mədinə əhlinin bir dəfə qoyun sürülərini belə götürüb aparmışlar. Hətta bəzilər də qeyd edir ki, hətta bir çox dəvələrin belə götürüb aparmışlar. Yəni, hər macalda, hər fürsətdə onlar Mədinə əhlinə hücum eləməyə hazırlaşırdılar. Və Muhammed sallallahu aleyhi ve sellemin də xəbəri olur ki, Məkkə müşrikləri bütün var dövlətlərini qoyub Əbu Sufyanın rəhbərliyi altında Şama ticarətə göndəriblər. Yəni, o ticarətdən qayıdanda əldə etdikləri bütün qənimətlərlə, var dövlətlərlə, həmən o toplanan, yığılan, qazandıqları var dövlətlə, onlar Mədinə hücum edəcəkdilər. Muhammed sallallahu aleyhi ve sellem və onun sahabələri bunu bilirdi. Onlar eyni zamanda da bilirdilər ki, onlar Məkkədə müşriklərin yanında qoyub çıxdıqları o var dövlətlərini heç bir könül xoşluğu ilə müşriklərdən ala bilməyəcəkdilər.
Və onlar öyrənəndə ki, Məkkədən karvan çıxıb və üzü Şama tərəf gedib, artıq Muhammed sallallahu aleyhi ve sellem Şamdan qayıdan karvanı gözləyirdilər. Yəni yerini, izini bilib, yəni o karvana hücum eləyib və karvanda olan bütün qəniməti ələ keçirmək. Və ona görə ki, çünki o var dövlətlə onlar Məkkəyə qayıdıb, orada döyüşə hazırlaşıb, qoşun toplayıb, ondan sonra zirehli geyimlərin, silahların, dəbliqələrin o həmən ticarətin pulla alıb, onlar Mədinə hücum eləyəcəkdir. Və bu da Mədinə üçün böyük bir təhlükə demək idi. Onsuz da Muhammed sallallahu aleyhi ve sellem Mədinəyə hicrət eləyəndə və hamı da bilir ki, Mədinənin içində Yahudilər də yaşayırdılar. Mədinənin ətrafında 3 dənə Yahudi qəbiləsi yaşayırdı və onlar da ora köçməklərin əsas səbəbi xurmalıqdan bir nəbi çıxacaq deyə o etiqadla oralara köçmüşlər. Çünki onlar bilirdilər ki, xurmalıq deyilən yer yarımadan özündə ən çox Mədinəyə şamil idi. O məqsədən onlar ora köçmüşlər və Rasulu da, nəbini də özlərindən gözləyirlər. Nə zaman ki, Muhammed sallallahu aleyhi ve sellem Yahudilərdən deyil, İsmailin nəslinə, Ərəblərdən çıxanda artıq açıq-aşkar ədavətə başlayırlar. Və Muhammed sallallahu aleyhi ve sellem xəbər öyrənir ki, karvanın üstündə rəhbər olan Abu Sufyan, yəni Abu Sufyan da hamı bilir ki, kimin atasıdır? Muaviyə radiyallahu anh atasıdır. Və eyni zamanda da gələcəkdə də Muhammed sallallahu aleyhi ve sellemin gələcəkdə yox, elə artıq idi. Çünki Ramlə ilə Allahın Rasulunun nikahı artıq Həbəşistanda bağlanmışdı. Yəni elə demək olar ki, eyni zamanda da Muhammed sallallahu aleyhi ve sellemin qaynatası düşürdü. Muhammed sallallahu aleyhi ve sellemin sahabiləri xəbər öyrənirlər ki, artıq Şamdan karvan çıxıb və üzərində də 30-40 mühafizəsi var. Ancaq böyük bir yüklə gəldilər. Və Muhammed sallallahu aleyhi ve sellem 3 dənə sahabəni onlara nəzarət eləməyə, yəni onların xəbərlərini öyrənməyə göndərir. Talhanı, Ubeydəni bir də Səədi. Ki xəbərlər öyrənsinlər. Və hardan gedəcəklər, necə keçəcəklər. Və onlar deməli gəlib Bədrə bilirdilər ki, karvan gəlib Mədnədən keçəcək. Çünki adətən o dövrdə, yəni həmən Muhammed s.ə.v. yaşadı o dövrdə, hər müəyyən bir vaxtda Bədirdə böyük bir ticarət bazarı düzəlirdi. Yəni, sanki elə bir ki, Bədir indiki günümüzlə götürəndə təxminən Mədinə şəhərindən 120-130 kilometr aralıqdadır. Yəni, Məkkəyə tərəfdədir. Və orada da hər müəyyən vaxtda böyük bir ticarət bazarı düzəlirdi. Və sahabələr deməli gəlir Safra sayılan yəni yerə çatanda və orada gedirlər quyudan su götürməyə ki, xəbər öyrənsinlər ki, nə vaxt buradan karvan keçməlidir. Çünki dəqiq vaxtını bilmirlər. Və o zaman quyuya gələn zaman quyuda 2 dənə qız su götürür və bir-birlərlə söhbət edirlər və birinin birinə borcu olur. Və deyir ki, bəs borcumu nə vaxt qaytaracaqsan? O birisi də deyir ki, karvan ya bu günə sabaha buradan keçməlidir. Yəni, o gələndə işləyəcəm, onda da pulu qaytaracaqım. Artıq Allahın Rasulu bilir ki, deməli, sahabələr, həmin o üç dənə sahabə artıq təyin edirlər ki, karvan buradan, ya sabah, ya büsünə buradan keçməyə vaxtını təyin edirlər. Və eyni zamanda da Abu Sufyan bundan xəbər tutur ki, Muhammed sallallahu aleyhi ve sellem Mədnədən bunun üstünə gəlir. Yəni, karvanı ələ keçirməyə gəlir. Abu Sufyan da bu xəbəri dəqiqləşdirmək üçün özü qabaqda gedir, yəni həmən karvandan qabaqda, xeyləm qabaqda gedir və xəbərlər toplayır. Və gəlib həmən quyunun yanına çatanda və orada xəbər öyrənir ki, burada bir navələt, yəni
40 adam görmədiniz, bilmədiniz. Dedilər, 3 nəfər var idi, qəriblər idilər. Su götürdülər, çıxdılar, getdilər. Hara? Dedi, bəs təpəni, o təpəni aşdılar. Artıq bilir ki, o Mədinə istiqamətindədir. Sonra onların atlarının peyinlərinə baxır və baxır ki, həmən atlar Mədinə otlarından yeyiblər. Çünki o peyinlərdə Mədinə otunun tumlarını görür və bilir ki, artıq bunlar Mədinəlidirlər. Və dərhal karvanın yanına gedir və orada Məkkə müşriklərindən olan Dəmdəm Əli Qıfarını özünə buzlu tutur və ona bildirir ki, pulunu da verir, nə haqqını ödəyir onun və deyir, sən deməli, Məkkə müşriklərinə o zaman ərəblərdə adət var, o Nəzirul Üryan deyirdilər, ya da Bəşirul Üryan, o nə deməkdir? Belə lüğəti mənası çılpaq elçi deməkdir. Yəni, onların işi nə idi? Onların işi həmən xəbərin nə qədər dəhşətli olduğunu xalqa həmən camata çatdırmaqdan ötürü idi. Və bu da deməli, Məkkəyə tərəf gəlir və Məkkəyə çata-çatda deməli, dəvəsinin qulaqlarını kəsir, dəvəsinin burnunu dağıdır və öz paltarını da cırır və dəvənin əksinə oturur. Əksinə oturur və bizim Lord Lenti şüvənlik sala-sala, haykü sala-sala Məkkə müşriklərinə malımız getdi, Məhəmməd toplayır, adam toplayıb sizin malımızı, hər şeyinizi alacaq, eləyəcək. Bu səsküylə bütün Məkkə müşriklərini qaldırır. Və Məkkə müşriklərinin o zaman üstlərində dayanan əsas, yəni bu döyüşə onları həvəsləndirən Abu Cəhl ilə Amr əl-Hadram olur. Hansı ki, Amr əl-Hadramın da qardaşı müsəlman tərəfindən, müsəlmanlar tərəfindən öldürülür. Və artıq Talha, Ubeyd, bir də Səd Muhammed s.ə.və xəbər verəndə ki, bəs Abu Sufyan Bədir tərəfdən keçəcək və Muhammed s.ə.v deməli, Mədnədən qoşunla çıxırlar. Yəni, məqsədləri də heç bir döyüş plan olmur. Ki, bilirlər, orada 30-40 nəfər cəmi mühafizəsi var. Gedib, yəni, tərki silah eləyib, qənimətləri götürüb azad eləyəcəklər. Və cəmi 305 döyüşçü yığılır. Onlardan 83-ü mühacir olur, onlardan 60-ı Oğuz qəbiləsindən olur və qalan isə xəzrəcilərdən olur. Və 3 dənə də ələmdar olur, bayraqdar olur. Deməli, mühacirlərin bayraqları Musa ibn Umeyr olur, xəzrəcin deməli, bayraqları Munzir olur, Oğuzun da bayraqları olsun da başqa bayraqlar olur. Danışın, inşallah yadıma düşəndə xatırlı deyərəm. Deməli, hər dəstənin özün bayraqları olur. Və bunlar da deməli, gəlib Bədrə yaxınlaşanda artıq bunlardan əvvəl deməli, Abu Sufyan artıq təyin eləmişdi sahabilərin Mədinədən çıxmaqlarını. Və o da qayıdır qoşun yana və deməli, gediş xəttini dəyişir. Gediş xəttini dəyişir və demək olar ki, Bədirə düşmürlər və dəniz qırağı, sahil qırağın yolunu götürür və üzü Məkkəyə gedir. Və müsəlmanlar gəlib Bədirə çata-çatda, Bədirə yaxınlığa çata-çatda artıq eşidirlər ki, Məkkədən müşriklər çıxıb. Məkkədən müşriklər çıxıb və onun sayını da bilmirlər. Düz sonradan tarixçilər qeyd edir ki, 1000 nəfər olurlar. Onlardan 100 atlı, 700 dəvə olur, qalanı piyada. Ancaq müsəlmanlarda isə 3 dənə at olur, 70 dənə dəvə, qalanı piyada və dəvələri də növbə-növbə minirlər. Muhammed s.ə.v də öz növbəsində minirdi, qalan vaxtında ayaqla gedirdi. Və sonra deməli, Məkkə müşriklərini döyüşə sövq eləmək üçün, döyüşə canlandırmaq üçün deməli, Abu Cəhəl çox çalışqanlıq, fədakarlıq göstərir və artıq o insanları döyüşə təşviq eləyən zaman Abu Sufyan qurtulub, artıq heç bir onu qorxu gözləmir və xəbər göndərir ki, heç bir Məkkədən çıxmağa ehtiyac yoxdur, artıq karvan qurtulub. Ancaq buna baxmayaraq, deməli, Abu Cəhəl yenə də öz cəmatı
təşviq eləməkdə davam edir. Və Abu Cəhil insanları təzyiq göstərir, yəni arvad kimi qorxmaqlıqda, ümumiyyətlə döyüş bacarığın yoxdur, nə bilim, arvad kimi qorxaqsan, Məhəmməd sizi belə elədi, elədi deyib, insanlar hər bir məsələ ilə insanları istəyir qaldırsın. Və müşriklərin tərəfindən heç də hamısı bu döyüşə yəni razı olmurdu. Çünki artıq bilirlər ki, təhlükə yoxdur və ikinci qohum-əqrabalar idi, yəni yarısı burada, yarısı orada idi. Onun üstə Məkkədə onlar kifayət qədər müsəlmanlara əziyyət vermişdilər. İki dəfə Həbistana hicrət, ondan sonra 3 il əlaqə kəsmişdilər onlarla, vəziyyətlər çətinləşmişdi və sonuncu da onları Məkkədən çıxartdılar. Yəni, hamısı Abu Cəhl kimi belə sərt, belə düşmənçilik prinsipini daşımırdı. Yalnız bir neçə nəfər idilər. Və ona görə bir çoxları hətta getməmək fikrində idi. Amma Abu Cəhl o qədər təşviq edirdi ki, hətta getməyənlər belə yerlərinə adamlar göndərirdilər. Hətta Allahın Rasulun əmisi Əbülhəb də xəstə olduğu üçün yerinə adam göndərir. Özü getmir yerinə adam göndərir. Və Muhammədin sallallahu əleyhi və səlləmin üzərinə qoşun yığmaq üçün Abu Cəhil kifayət qədər insanları təşviq edir. Hətta Ümeyyə ibn Xələf, baxmayaraq ki, Allahın Rasuluna daha çox düşmənçi ilə tanınan idi və o bu getməkdə, döyüşə çıxmaqda bir ehtiyac görmür. Yəni, deyir, artıq ehtiyac yoxdur, heç bir şey, o bizim qohum əqrabalardır, karvan qurtarıb və Abu Cəhillə Vəl-Uqbət ibn Əbu Muid biri cibində güzgü ətir, biri cibində ətir və biri də cibində sürmə gətirlər Ümeyyə ibn Xələfin qabağına qoyurlar. Biri ilə bir ətir, biri də ki, sürmə, gözə çəkən sürmə. Deyir, bu nədir? Deyir, onun da evdə arvad kimi oturmuşsan da götürür özünün ətirlərini qaş gözlə sürtərsən. Və bu da Ümeyyə ibn Xələfin xətrinə dəyir. Yəni, kişilik qururu ona imkan vermir. Və biz bu yerdə bir balaca dayanmaq istəyərdik ki, həqiqətən də hətta hidayətdə olmayan insanlar da belə, o demək deyil ki, hamısı tohidə qarşı düşmənçiliyi var. Yəni, bu məsələni burada istəyirdik ki, bir balaca hər şeyə çıxaq qeyd edək ki, bugün biz tanıdığımız ibadət etməyənlər, o demək deyil ki, hamısı tohidə qarşı ədavəti var və yaxud da ki, əsli kafirlər, o demək deyil ki, o kafircə hökmən ədavəti var. Ola bilər kafir olsun, amma ola bilsin ki, kafir olan İslamı qarşına olmasın, ədavəti olmasın, düşmənçilik olmasın, nifrəti olmasın. Və Abu Cəhilin bu hərəkəti onu göstərir ki, daiman, yəni tarixdə bu cür olub, müsəlmanlara qarşı o kafirləri, müşrikləri qaldırmaq üçün onların emosiyalarından daha çox istifadə ediblər. Necə bax görün, Abu Ümeyyə, Ümeyyə ibn Xələf getmək istəmir və biri sürmə, bir ətir gətirir qoyulun qabağına. Onsa arvadsan, arvad kimi qorxaqsan, evdə oturacaqsan, alı özü üçün bəzən düzən. Yəni, bu, o dövr üçün balaca yəni, kəlimələr olmuyor. Eləcə də bugünkü özündə də. Yəni, ola bilər ki, kafir olsun ancaq müsəlmanlara qarşı ədavətli düşmənçilik olmasın. Ancaq hansısa bir kafir, düşmənçilik olan kafir onu inəsin, təşviq elətdirsin, onu qızışdırsın, onu alovlandırsın, ona o intiqam hissini oyatsın onun qəlbində. Və Muhammed sallallahu aleyhi ve sellem də Mədnədən çıxanda və Mədnədə demək olar ki, bir neçə nəfər adam qalır. Umu məqdum meçiddə imam dayanır və eyni zamanda da gözləri kör olan sahabı olur. Və Abu Sufi, Osman radiyalarının yoldaşı Ruqiyyə xəstə olduğu üçün o döyüşə çıxmır. Və bir də Mədnədə Muhammed sallallahu aleyhi ve sellem Lübabəni saxlayır. O da deməli, Mədnədə yahudilərin müsəlmanlara hücum eləməməsindən ötəri Allahın Rasulu Abu Lübabəni Mədnədə böyük rəhbər kimi saxlayır.
Niyə görə? Mədinəni qorusunlar deyə. Çünki ola bilərdi ki, yahudilər, yəni o yahudi qəbilələri bundan xəbərdar olub və müsəlmanların deməli üzərinə hücum edə bilərdi. Ona görə Muhammed sallallahu əleyhi və səlləm hətta özü döyüşə də çıxanda belə Mədinəni tək qoymur. Ora Əbu Lübabəni rəhbər kimi qoyur. Və müşriklər də Mədinədən çıxırlar və müşriklər dediyimiz kimi 100 dənə atlı, 700 dəvə və bir də dəmir zirehli geyimlər olur əyinlərində və artıq müsəlmanlar deməli Bədrə az qalmış, yəni Safra deyilən yerə çatanda artıq bundan xəbərləri olur ki, müşriklər tam döyüş sursatı ilə, tam hazırlıqlı, təlim keçirmiş formada Məkkədən çıxıblar. Və Muhammed sallallahu əleyhi və səlləm dərhal öz sahabələrinə şavir eləyir. Əbu Bəkr radiyallahu anh ilə danışır, Ömər radiyallahu anh ilə danışır, fikirlərini öyrənir. Sonra Miqdad radiyallahu anh durur və deyir, ya Rasulallah, biz sənə Musanın qövmün Musaya dediyi kimi sənə demirik. Hansı ki, onlar deyilir, sən get özün və Rəbbin get döyüş. Deyirsən, nə deyirsən, biz də onu deyirik. Yəni, nə əmir verəcəksən, biz onu yerinə yetirəcəyik. Və Miqdad mühacirlərdən idi. Və eyni zamanda Muhammed sallallahu əleyhi və səlləm eyni zamanda ənsarların da rəyini öyrənməli idi. Və ənsarlardan da Səd ibn Muaz Allahın Rasulunun məşvərətinə gəlir və Səd ibn Muaz da bildirir ki, ya Rasulallah, yəni heç bir tərəddüd eləməyə lüzum yoxdur. Biz deyir, sənə iman gətirdik, biz sənin beyyətül əqabədə səni qorumağa beyyət elədik, biz sənin gətirdik, haqq bildik, ona etimad etdik, onu etiqad elədik və sənə etibar etdik və hətta sən əmr versən dənizə gir belə, biz səninlə dənizə gedərik. Bu, artıq sahabələrin imanında ən yəqinliyə çatmış bir məqam idi. Yəni, onlar heç bir tərəddüd eləmədən Allahın Rasulunun bu müşavirəsinə hə deyib cavab verdilər. Halbuki biz Quran-ı Kərimdə oxuyanda görürük ki, bizdən əvvəlki ümmətlər öz rasullarına nə bilə necə xəyanət eləyiblər. Döyüşlərə getməyiblər, deyiblər döyüş olsun, döyüş olub. Niyə görə bizə döyüş oldu, biz getmirik, qoy sən get, filan kəs getsin. Və bu Quranda kifayət qədər bu qıssalar var. Amma Muhammed sallallahu əleyhi və səlləmin sahabələri isə bunun əksinə yəqinliklə, əminliklə, heç bir qorxu, tərəddüd eləmədən Muhammed sallallahu əleyhi və səlləmin bu çağırışına birbaşa hə deyib, yəni cavab verirlər. Və Muhammed sallallahu əleyhi və səlləm artıq deməli Bədrə yaxınlaşan zamanda və Muhammed sallallahu əleyhi və səlləm sahabələrindən biri Hubab ibn Munzir radiyallahu görür ki, Muhammed sallallahu əleyhi və səlləm elə bir mövqe seçib və onun da bu məsələlərdən, o torpaqdan, yerdən yaxşı başı çıxırdı. Yəni, yumuşaq torpaqlıq idi. Deyir, ya Rasulallah, burada niyə dayandıq? Bu, sən ilahi vəh ilə gəlmişsən. Bura yoxsa ki, döyüşdən ötürü gəlmişsən. Yəni, bura seçməkdə məqsədin vəh iləndir. Bura yoxsa, yəni, strateji belə deyək, cəhətdən bura gəlmişsən. Onda Allahın Rasulü, yox, bu vəh deyil. Yəni, bu məkanı seçməkdə vəh deyil. Onda Hubab ibn Munzir daha düzgün mövqeyini göstərir onlar. Yəni, gedib orada cəmləşirlər. Və bu da məqam onu göstərir ki, hətta Muhammed sallallahu əleyhi və səlləm Allahın Rasulu nəbisi olsa da, əgər elədiyi hər hansısa bir məsələ ilahi vəh deyildisə, Muhammed sallallahu əleyhi və səlləm, yəni, xata olanda xatada nə inirdi? Dönə də bilirdi. Dönürdü də. Və eyni zamanda daha xeyirlisini də seçirdi, əgər bilən var idisə. Necə, Muhammed sallallahu əleyhi və səlləm Mədinəyə gəlir. Mədinəyə gələndə görür ki, Mədinə əhli xurmalı qeyri-adi tozlandırırlar. Yəni, Məkkədə bunu görmürdülər. Yəni, Mədinə əhli erkəyin tozunu əlləri ilə dişi ağızlarda mayalandırırlar. Və Muhammed sallallahu əleyhi və səlləm baxır onların əməlinə, bunu tərk eləsəydi içər.
Lov tərəqdumu. Və bunlar soruşmurlar, ya Rasul, bu vəhdir, yoxsa sən düş fikirləşsən. Deyirlər, Allahın Rəsulu tərk eləyirlər. Və gələn il Mədinədə xurma az olur, az bəhrə verir. Allahın Rasulu səbəbini soruşanda və deyir ki, sahabilər deyir ki, ya Rasulə, biz bu cür edirdik, maylandırırdıq, sən dedin, bizə tərk elədik. Onda Allahın Rasulu buyurur ki, siz öz dünya işinizi daha yaxşı bilirsiniz. Və bu onu göstərir ki, Muhammed sallallahu aleyhi və səlləm bəşər idi. Muhammed sallallahu aleyhi və səlləm bəşər idi və xata edə bilirdi. Eyni zamanda Muhammed sallallahu aleyhi və səlləm dünya işlərini kimə bıraxmışdı? Mütəxəssislərə, bilənlərin özünə. Və bu da dində də bu cürdür. Sən əgər hər hansı bir məsələ barədə şəriət hökmünü soruşmaq istəyirsənsə, sən onun halal və yaxud da haram olmasını öyrənə bilərsən. Bu olar yoxsa olmaz. Hansı şərtlərin hansı qaydalarına. Amma ki, mən hansı ticarət edim ki, daha çox qazanım və ya da ki, mən nə tərəyim, daha tez varlanım, neyniyim, bunu artıq sən gedib şəriət alimə yox, kimdən soruşacaqsan? Mütəxəssisdən soruşacaqsan. Çünki şəriət alimi sənə sən soruşduğun işin halal və yaxud da haram tərəfini sənə deyə bilər. Yəni, hansı şərtlərlə haram olur, hansı şərtlərlə halal olur. Amma o çox qazan gətirir, yoxsa bu çox qazan gətirir, onu sən öz mütəxəssisdən, öz əhlindən yəni soruşmalısan. Və Muhammed s.ə.v. də Hubab ibn Munzirin radiyalarının bu soruşunun qabağında buyurur ki, yox, bura döyüşdən ötür, yəni ki, mən ilahi vəhd deyil. Onda Hubab deməli, istiqamətin, yəni yerin, daha düzgün yer götürürlər. Amma ona qədər müşriklər gəlib artıq Bədirdə su hovuzlarını tuturlar. Su quyularını ələ keçirirlər və yəni, gəldikləri istiqamət tərəfdən su quyularını ələ keçirirlər və müsəlmanlar üçün su içmək problem yaranır. Və sonra isə həmən gecəni Allah subhanahu taala möhkəm yağış yağdırır və müsəlmanlar həm sevinirlər, həm su toplayırlar və bir quyu qazırlar, suyu ora toplayırlar. Qalan su yığılan quyuları isə hər nə gəldi doldururlar ki, yəni müşriklər üçün bundan istifadə eləmək yəni çətin olsun. Çünki müşriklər deməli, gəldiyi istiqamətdəki quyuları ələ götürürlər və gəlib artıq Bədrə yetişəndə artıq quyular onlardan harada qalır? Tam arxada qalır. Artıq onlar gəlib Bədrə çıxanda onlar artıq susuz olurlar. Və Muhammed sallallahu aleyhi və səlləm deməli, həmən Hubab radiyalarının seçdiyi yəni mövqəni özlərinə götürürlər və artıq döyüşün başlamağını yəni gözləyirlər. Yəni, sabahsün artıq döyüşün başlamasını. Və bundan öncə böyle, Bədrə gəlməmiş Muhammed s.ə.v. sahabiləri iki dənə müşriklərdən əskərlər tuturlar. Onlardan sayın soruşanda onlar deyirlər, sayın bilmirik. Və soruşur ki, Allah Rasulü soruşur, gündə neçə dənə dəvə kəsirlər? Dedilər, bir gün 9 dənə, bir gün 10 dənə. Və dəvənin sayına görə artıq təyin edirlər ki, qoşun neçə nəfərdir? Minə yaxındır. Bu da artıq onu göstərir ki, insan döyüşə gidəndə hər tərəfli öyrənməlidir. Yəni, hətta belə deyim, kəşfiyyatçı göndərməlidir. Ondan sonra eyni zamanda döyüş praktikası olan, yəni mövqe məsələsində yəni mütəxəssislərdən istifadə olunmalıdır. Eyni zamanda Allahın Rəsulunun sahabilərlə müşavirə eləməsi, alimlər onu misal çəkirlər ki, deyir, bu onu göstərir ki, cihadı vermək mütləqən olaraq hakimə aid deyil. Yəni, hakim yerindən durub deyəməz ki, sabahsün cihad, hamı cihada. İlk öncə nə eləməlidir? Müşavirə eləməlidir. Özünün vəzifələri ilə, Müdafiə Nazirliyi, digər güc strukturları, gücümüz nəyimiz var, nəyimiz yoxdur, nə yoxdur, bu yoxdur. Bunu hamısını tam təyin eləməlidirlər
Ondan sonra artıq dövlətin müftisinə bunlar verilir və fətvanı verən kim olur? Həmən müfti olur. Və ya da ki, müfti həvalə edir, dövlət rəhbəri artıq cihadı elan edir. Amma müşavirə eləməmiş, güclərin yoxlanmamış, bilməmiş nəyi var, nəyi yoxdur, düşmən nə ilə gəlir, necə gəlir, bunları bilməmiş, hətta dövlət rəhbəri özü belə birbaşa cihaddır deyib fərman verilməz. Çünki hökmən müşavirə lazımdır, müşavirə olmalıdır. Çünki sahabələr bilirdilər ki, 305 dənə sahabə var, amma 1000-ə yaxın müşrik var. 3 səfə bunlardan artıqdır. Atları çox, dəvələri çox, onun gücləri çox, zirehləri çox. Amma sahabilər əslən heç döyüşə getməmişlər. Döyüş üçün çıxmamışlar. Və onlar o xəbəri alanda Mədnəyə geri dönməyə də düşünmədilər. Ona görə ki, Mədnəyə geri dönsəydilər, artıq yahudilər biləcəkdilər ki, müsəlmanlar müşriklərdən qorxdular, qayıtdılar Mədnəyə. Və müşriklər Mədnəyə onların arxasında gəlsəydilər, o zaman yahudilərlə müşriklər eləyəcəkdilər, ittifaq eləyəcəkdilər, birləşəcəkdilər və daha çox qan tökməyə, daha çox fəsad ortaya, daha çox zərər baş verəcəkdir. Ona görə Muhammed s.ə.v. bu baxımdan sahabilərlə istişarə eləyir. Eyni zamanda qardaşlar, bu döyüş də həmçində yaxın qohum əqrabaların bir-birindən döyüşü idi. Yəni, üz-üzə dayanırdılar. Misal üçün, Əbubəkir radiyallahu anh öz doğma oğlu Abdurrahman o vaxtı hidayətdə deyildi, yəni müşriklərdən idi. O, biri bir tərəfdən, ata bir tərəfdən, oğul isə digər bir tərəfdən idi. Ondan sonra Utbə ibn Rabiyan oğlu, Müsəlman oğlu Huzeyfə, Utbə özü və onun müşrik oğlu Valid bir tərəfdən, Huzeyfə ibn Yəmən isə bir tərəfdən. Eyni zamanda Muhammed sallallahu aleyhi ve sellemin öz doğma yeznəsi, Zeynəbin yoldaşı Abul As, əmisi Abbas, eyni zamanda Əli radiyallahu anh doğma qardaşları Aqil, Nufəl, hamısı müşriklər tərəfindən idi, hidayətdə değildiler. Və bu döyüş başlamamışdan öncə Hakim ibn Hizam, yəni müşriklərdən olan Hakim ibn Hizam və gəlir Utbət ibn Rabiyyənin yanına, çünki bütün, belə deyim, müşriklərdə bütün baş komandanlıq sanki Utbət ibn Rabiyyənin əlində idi. Və gəlir ona deyir ki, bu döyüşü keçirməyə ehtiyac yoxdur. Hamı qohum əqrabadır, hamısı yaxındır. Və bundan biz əldə heç nə eləməyəcəyik. Karvan da qurtulub. Karvan da artıq xilas olub. Və Utbət ibn Rabi də bunu ilə razılaşır. Və insanlara xitab edir, deyir ki, yəni biz Muhammədi döyüşmək üçün gəlmişik ki, karvana görə karvan artıq salamat qurtarıb. Yəni biz Muhammədi öldürmək üçün nə qədər itki verməli olacağıq və nəticədə heç bir şey nəticə əldə eləməyəcəyik. O da qərara gəlir qayıtmağını. Amma Abu Cəhlnən ölən Hadraminin qardaşı isə onlar insanları qızışdırırlar və deyir, bura kimi gəlmişsiniz, qorxaq kimi qayıtmayın, ondan sonra bu kişiyə yaraşan hərəkət edək və s. Bu cür danışıqlarla insanları hələ də qızışmaqla davam edir. Ancaq bir neçə dənə müşriklərə qoşulan qəbilə isə artıq biləndə ki, karvan qurtulub, onlar dönüb qayıdırlar. Amma Məkkə müşriklərin isə Abu Cəhl və Omar Hadrami, Amur Hadrami elə qızışmaqlanda davam edir. Və Amur Hadrami də yəni bu xəbəri, yəni görəndə ki, kimlərsə döyüşmək istəmir, o üz gözün cırır, başına paltarın cırır, başına palçıq zad sürtür. Yəni daha da çox hayasızlıq belə deyə loru dilə. Yəni o dövrdə ərəbləri qızışdıracaq belə motivasiyalardan istifadə edir. Və bunların bu hərəkəti, yəni Utbət ibn Rabiyyə və Hizam ibn Hikəm biraz yumşalmışdılar, qayıtmaq daha üstün görürdülər. Amma Abu Cəhəllənin bu Amr Hadraminin bu hərəkətləri yenidən o müşriklərdə intiqam hissini oyadır. Onlar artıq döyüşə üstünlük verirlər. Və dediyimiz kimi də müsəlmanlarda 3 dənə bayraqdar olur. Onlardan
Mühacirlərin bayraqdarı Musa bin Umeyr olur. Musa bin Umeyr da radiyallahu anh Məkkənin ən varlı ailənin uşağı idi. Və Xəzrəcin isə bayraqdarı Mundir, amma Oğuzun bayraqdarı isə Səd. Səd ibn Əl-Vəqqas Oğuzun bayraqdarı olur. Və Muhammed sallallahu əleyhi və səlləm döyüş başlamamışdan öncə sahabilər görür ki, Allahın Rasulu əlin qaldırıb və Allah Subhanahu Taala'ya dua eləyir. Allah Subhanahu Taala o qədər uzun dua eləyir ki, hətta çiynindən, yəni köynəyi, libası düşdüyünü hiss eləmir. Əbu Bəkir radiyallahu anh qaldırır və onun çiyninə qoyur. Və sonra Allahın Rasulu səcdəyə gedir və Allah Subhanahu Taala deyir ki, Allahumma, əgər bu toplum, bu tayfə burada şəhid olsa, yəni yer kürəsində sənə ibadət eləyən qalmayacaq. Sonra Əbu Bəkir radiyallahu anh deyir ki, ya Rasulallah, yəni sənin duandan ərş belə titrəyir, yəni bəsdir, yəni kifayət eləyər. Və Muhammed sallallahu aleyhi ve sellem, deməli, Məddədən çıxdıqları Ramazanın 8-i idi, amma artıq ayın 17-ci gün artıq müşriklərlə müsəlmanların səhvləri üz-üzə gəlir. Və ümumilikdə də götürəndə onlar qohumlar. Birinin oğlu o tərəfdə, birinin atası bu tərəfdə, birinin atası qardaşı o tərəfdə, digərinin qardaşı bu tərəfdə, bir digərinin qardaşları o tərəfdə, özü bu tərəfdə. Və ilk öncə qabağı Ömər radiyallahu anhın azad elədiyi Mehdi adında sahabə, yəni o kölə olur, Ömər radiyallahu anhın azad eləyir. Məhz o döyüşdə ən birinci qabağı o çıxır və Amr Hadramı oxla vurur, onu öldürür. Və Mehcə radiyallahu anh, Bədir döyüşündə İslamiyyətin ən birinci şəhidi sayılır. Həmən döyüşdə ən birinci şəhid Ömər radiyallahu anh'ın köləsi olan, yəni azad etmiş köləsi Mehcə radiyallahu anh, olur. Və sonra müşriklər tərəfindən Utbə ibn Rabiyə, Valid ibn Utbə, bir dənə Şeybət ibn Rabiyə. İki qardaş və bir də qardaşı oğlu. Elə bir Şeybə ilə Utbə qardaşı olur, Valid də Utbanın oğlu olur. Üçü çıxır qabağı və müsəlmanlar tərəfindən isə Nəccar qəbiləsindən afradında qadının iki oğlu, Muavvad ibn Muaz, radiyalarını çıxır qabağı və bir də Abdullah ibn Ravaha. Və Utbə bunlara baxır və soruşur, kimsiz, hansı qəbilədənsiz, bilir ki, bunlar ənsardır, mühacirlərdən deyil. Deyil, bizim sizlə işimiz yoxdur, qoy, siz gedin bizimkilər özü, bizimkilərdən gəlsinlər. Və bunlar qayıdırlar, səhvinə qayıdırlar və müsəlmanlardan isə Əli radiyalanı, Həmzə radiyalanı, bir də Ubeyd ibn Həris radiyalanı çıxır. Və Həmzə radiyalanı Şeybəni elə ilk zərbədən, ilk döyüşdən Şeybəni öldürür, yəni Utbənin qardaşını öldürür. Əli radiyalanı da Utbənin oğlunu öldürür, Valid ibn Utbəni öldürür. Amma Utbə isə çox güclü olur, o, deməli, Ubeydə ibn Hərisi yaralayır və dərhal onun Əli radiyalanı yaralı gördüyü halda gedir və Utbəni yaralayır, yəni tam qətlə yetirmir, yaralayır və Ubeydə ibn Hərisi götürür, aparır öz tərəflərinə. Və Utbə bu halı görür və deyir ki, əgər Abdülmuttalib burada olsaydı, onun dediyi şeir deyir, yerinə düşərdi. Çünki Abdülmuttalib Əstəxil, Abu Talib. Abu Talib bu halda şeir demişdi o zaman Muhammed s.ə.v. üçün ki, yəni özü baxmayaraq müşrik dünyadan köçmüşdü, amma o qədər Muhammed s.ə.v. müdafiə edirdi ki, hətta şeir bəsləmişdi hələ Məkkə dövründə ki, Muhammedi qormaq üçün hətta oğlumuzdan, oğullarımızdan, qızlarımızdan döyüş meydanında belə keçərik. Çünki onu qoruyan kim idi o anda? Əli radiyallahu anh. Əli radiyallahu anh kimin oğlu idi? Abu Talibin oğlu idi. Və Utbədə görəndə ki, Əli radiyallahu anh gəldi, bunu vurdu və Ubeydəni götürüb aparır. Deyir,
Abu Talib burada olsaydı bunun bu şehri ne olardı? Bu yerine düşerdi. Ve sonra demek olar ki bu döyüş artık kızışır, döyüş başlayır. Ve iki nəfər o Nəccar qəbiləsindən olan iki qardaş onlar Abu Cəhəli öldürürlər. Düz gənc olurlar. Düz bəzi tarixdə yazılıb ki, onlar uşaq idilər, uşaq deyildilər. Onlar gənc idilər. Çünki Muhammed s.ə.v 15-dən aşağı yaş heç kim döyüşə aparmırdı. Çünki İbn Ömər radiyallahu anh Bədirdə gəlir Allahın Rasulun yanına, deyir, neçə yaşıma deyir, 14 deyir, get. Uhudda artıq 15 olur, götürür. Və burada da onlar uşaq deyildilər. Onlar gənc idilər. Yəni, bəzi yerlərdə uşaq-uşaq deyib, belə deyirlər ki, elə bil, bunlar 6-7 yaşında olurlar. Yəni, elə olmur. Yəni, hətta döyüş olsaydı belə Allahın Rasulü 6-7 yaşında uşağı aparmazdı. Xüsusən də bunlar hara gəliblər? Karvan, qənimət aparmağa. Onlar gənc idilər. Onlar gənc idilər, uşaq deyildilər. Yəni, hətta bəzi tarixçilər deyir ki, onların 19-a yaxın yaşı vardı. 18-19, yəni gənc idilər. Və onlar döyüşdə ikisi Abu Cəhli üstünə düşüb Abu Cəhli öldürürlər. Və bəzi tarixçilər qeyd edir ki, orada bir neçə nəfərdən sahabə danışır ki, yəni canında biraz nədənsə çəkinmək kimi bir hal yaranır və görür həmən ki, gənc və gəlir bundan Abu Cəhlin kim olduğunu soruşurlar. Çünki tanımırlar onlar. Onlar Mədinədən Ənsarlardan idilər. Və o da Abu Cəhli göstərir həmən uşaqlara və görəndə ki, uşaqlar həmən o iki dənə gəlir. Necə şığıyır Abu Cəhlin üstünə? Artıq həmən sahabə deyir ki, mən artıq bundan deyir, şücaətləndim deyir. Onların gənclərinin hərəkətini gördüm deyir, şücaətləndim deyir. Amma bəzi tarixçilər deyir ki, o iki qardaş yaralayırlar, ölümcül yaralayırlar. Amma sonunda deyir, Abdülməsud onu yəni, xətm edir, yəni axıra kimi öldürür. Amma bir çox tarixçilər yazır ki, bu iki gənc öldürür. Yəni, ümumiyyətlə, qardaşlar, tarixi məlumatlar daimən əhl-i sünnədə dəqiq elm sahibdir. Yəni, ola bilər, bəzi tarixçilər desin ki, Bədirdə döyüşənlərin sayı 300-300-dür, bəzilər desin 300-dür, bəzilər desin 2-dür. Bunlar say ixtilafı. Yəni, orada şəri bir əhkam yoxdur. Sadəcə bu tarixə bir ibrət olsun deyə alimlər bunları xatırlayır. Yoxsa ki, burada heç bir belə əhkam yoxdur. Düz müəyyən ibrətlər var, qaydalar var. Ondan sonra bir çox mühüm məsələlər var ki, hər bir müsəlman bundan götürməlidir. Və eyni zamanda bu döyüşdə ölənlərdən Abu Cəhl kimi ölür, Umeyyə ibn Xələf ölür. Umeyyə ibn Xələf əslində əsir düşür. Abdurrahman ibn Avf onu əsir götürür və söz verir ki, onu Mədinəyə sağ-salamat çatdıracaq. Amma yol Bilal görəndə ki, Umeyyə ibn Xələf əsirdir və Umeyyə ibn Xələfdə Bilala eləmədiyi işgəncələr qalmamışdı. Onun əlindən alır, Abdurrahman ibn Avfdan götürür, özü uzadır yerə, onu qətlə yetirir. Umeyyə ibn Xələfi qətlə yetirir. Və müşriklərin demək olar ki, Abu Cəhl kimi, Umeyyə ibn Xələf kimi, Valid ibn Utbə, Şeybət ibn Utbə, bu kimi insanlar demək olar ki, həmən döyüşə qətlə yetirirlər. Və eyni zamanda müsəlmanlardan isə 14 nəfər şəhid olur. Amma müşriklərdən isə 70 nəfər, yəni cəhənnəmə vasilə olurlar. Yəni həm sayılar az, müsəlmanlar dünyasını dəyişir, amma müşriklərdən isə 70 nəfər. Və eyni zamanda da onlar müsəlmanlarla döyüşə bir gün belə dözə bilmirlər. Bir gün döyüş getmir. Hətta öz ölülərin qoyub neynirlər? Döyüş meydanından tərk eləyirlər. Çünki onlar onsuz da bir çoxlarının qəlbində yəni döyüş eləmək yox idi. Sadəcə onlar nə üçün belə döyüşdüklərini bilmirdilər. Necə bugünkü gündə o bəzi yerlərdə müsəlmanlarla kafirlər arasında gedən döyüşlərdə orada kafirlər nə üçün döyüşdüklərini özü də bilmirlər. Ancaq müsəlman isə nə üçün döyüşdüyünü, onu ölümdən sonra nə gözlədiyini və sağ qalsa onu nə gözlədiyini çox gözəl bilir. Və daimən, əgər biz tarixə baxsaq, görərik ki, ümumiyyətlə, necə əvvəl də qeyd elədiyimiz kimi, daimən müşriklərin içindən müsəlmanlara qarşı qızışdıranlar olub. O, həm bu əsrdə var, həm keçən əsrdə və daimən də tarix boyu belə olub.
Hətta ən böyük döyüş gedən xaç sürüşündə təxminən 300 il davam edib. Orada da belə kilsə sahibləri, rahiblər paspərəstləri iniblər, qızışdırıblar. Hətta onların əlinə şəhadət verirdilər. Öl düş cənnətə, öl düş cənnətə. Yəni bu qədər. Bu qədər onları döyüşə, müsəlmanlara qarşı həvəsləndirirlər. Yəni artıq sertifikat kimi şəhadətnamələr fəaliyyətlər ki, Allah səndə qalsın, öldün, sən artıq cənnətin bir növ belə deyildi, onların dili ilə, yəni açarı, nə bilim kartı, nə bilim talonu. Allah öl, şey deyirsən cənnətə. Və eyni zamanda da müşriklərin içindən ölənlərdən Əbülbaxtar, o da cəhənnəmli olur. Əbülbaxtar əslində əsir düşür. Və o, bir çox müsəlmanların Məkkədən hicrət eləməsinə şərait yaradanlardan olur. Yəni, çox incitir müsəlmanları. Və müsəlmanlar da onu əsir götürüb öldürmək istəmirlər. Amma Əbülbaxtar özü ilə gələn müşriklərdən əsgər yoldaşına soruş ki, flankəs nə oldu, öldü, flankəs nə oldu, öldü. Və bunun qüruru, təkəbbülü imkan vermir. O da neyir? Əsirliyə razı olmur, döyüş meydanında təzən döyüşür, ölür. Eləcə də ölənlərdən As ibn Həşam, o da müşriklərin böyüklərindən olur, rəhbərlərindən olur. O da döyüşlərdə, yəni ölənlərdən olur. Ancaq əsir düşənlərin içində isə Muhammed s.ə.v-in qızının yoldaşı olan Əbül-As, əmsi Abbas, Əli radiyalarının qardaşı Aqil, Nəufəl, onlar hamısı əsir düşürlər və Zeynəb, Allahın Rasulunun qızı Zeynəb radiyallahu anh, o zaman Məkkədə olur, yəni müşriklərin yanında olur və Əbül-As onun yoldaşı və onun üçün, fidiyə üçün, onu azad eləmək üçün öz yoldaşına, elə bir Əbül-As öz Zeynəbə xəbər göndər ki, mal toplasın, versinlər, bunu azad eləsinlər və o tələb olunan məbləği düzəltmək üçün hətta öz anası Xədicədən yadigar qalan boyunbağını, bilərziyini, boyunbağını belə qoyur, göndərir və Allahın Rasulu onları görür və Xədicəni xatırlayır və geri qaytarır. Qızına geri qaytarır və elə bir sahabələrdən həmən icazə alır, onu heç nəsiz Əbül-Ası heç nəsiz azad eləyir əsirlikdə. Və o da qayıdır Məkkəyə və Zeynəbə talaq verir, göndərir Mədnəyə, yəni boş yer göndərir Mədnəyə. Siz orada da tarixi ixtilaf var ki, Əbül-As onu boşamış yoxsa boşamamışdı. Amma bir çox tarixçilər deyir ki, boş yer göndərilmədi nəyə? Sonra isə özü də Uhud döyüşündən sonra müşriklərlə, yəni izin halallaşma azad eləyir, hidayət olur, gəlir Mədinəyə yenidən Zeynəblə ailə qurur. Orada da fəqihlərin bir çoxu deyir ki, orada boşanma yox idi, sadəcə o müşrik idi, çıxdı, gəldi, sonra təzən hidayət oldu, Və Allahın Rasulü heç bir kəbin zat kəsmədi. Yəni, bu artıq fikri, yəni məsələdir. Və xülasa, orada müsəlmanların həm əsir götürdükləri olur, həm də öldürdükləri olur. Və bir gün döyüş bitir, bir günə döyüş bitir və müşriklər hətta öz ölülərin belə tərk eləyib qayıdırlar. Və sonra isə O Bədir müşriklərini torpağın altına örtməyi Muhammed s.ə.v-in sahabilərlə eləyir və Bədir şəhidlərini də bastırırlar, dəfn eləyirlər və bu döyüş İslam aləmində ən birinci, yəni bu səviyyədə olan döyüş olur və bu döyüşdən sonra demək olar ki, bütün Ərəbistan yarımadasına İslamın və müsəlmanların izzəti yayılır və müşriklər daha da qorxmağa, çəkinməyə başlayırlar və eyni zamanda bu hadisədən sonra Mədinə yahudiləri üç qəbilə artıq onlar da öz ehtiyatlarını tuturlar və Muhammed s.ə.v-lə razılıqlara, danışıqlara gedirlər ki, əminəmansılıq, döyüş olmasın və s. Və bu döyüş eyni zamanda Ramazan ayında da baş verdiyi üçün həmçində böyük bir müsəlmanlar üçün böyük bir yəni, zəfər idi. Alimlər bu döyüşdən bir çox mühüm
yəni faydalar çıxardırlar ki, ilk öncə Muhammed sallallahu əleyhi və səlləmin sahabələrinin Allaha, Rasuluna qarşı olan sadiqliyi, ona qarşı olan sevgisi, ona qarşı olan məhəbbəti, ona qarşı olan itayəti, yəni tək qoymamağı, birliyi, cəmat halında olmağı, yəni Allahın Rasuluna onlar tək qoyub getmədilər. Verdiyi vədlərinə sadiq oldular. Etdikləri beyətə sadiq oldular. Və Muhammed sallallahu əleyhi və səlləmə necə iman gətirmişlərsə, necə etimad, etibar eləmişlərsə, eləcə də bu döyüş ərəfəsində də o cür etimadların bir daha Muhammed sallallahu əleyhi və səlləmin yanında təsdiqlədilər. Eyni zamanda bu döyüşdən Allah subhanahu təalanın onlara müjdə verməsi idi. Yəni, su olmayan vaxt Allah subhanahu onlara yağış indirir. Eyni zamanda Allah subhanahu təala onlara Əl-i İmran surəsində Bədr döyüşü barədə bir ona yaxın ayə Allah subhanahu təala zikr eləyib və sayılarının artıq olmasına baxmayaraq müsəlmanlara qələbə vəd vermişdi Allah subhanahu təala. Eyni zamanda Allah subhanahu təala mələklər də nazil eləmişdi bu döyüşdə müsəlmanlar tərəfindən döyüşməyə. Çünki bəzi tarixçilər qeyd edir ki, o mələklərdən olan döyüşçülərin üzərində, yəni rəhbər kimi, dəstə rəhbəri kimi Cəbrail əleyhissalam gəlmişdir. Və hətta bir çox müsəlmanlar onların Bədrin yaxınlığında yeri indiklərini belə görmüşdür. Yəni tarix kitabları bunları zikr eləyir. Hətta müşriklər sonradan qeyd edirlər ki, biz deyir, döyüşdüklərimiz adamların çoxunu tanımırdıq. Çoxu da bir-birinə oxşayırdı. Deyir, çoxlarını da tanımırdı. Yəni, bu da o demək idi ki, artıq mələklər də sahabələr, müsəlmanlar, möminlər tərəfindən müşriklərə qarşı yəni döyüşürlər. Və eyni zamanda bu döyüşün əsas faydalarından biri o idi ki, bu döyüş müsəlman ümmətinin birliyini, müsəlman ümmətinin əzimkarlığını bir daha göstərmişdi. Yəni, döyüş adı ilə çıxmasalar da belə, onlar müşriklərin sayından, gücündən, qüvvətindən yəni qorxmadılar. Onlar axıra kimi getdilər və əzimkarlıq göstərdilər və Allahın Rasuluna elədikləri beyəti təsdiqlədilər. Daha da imanları qalxdı və bu döyüşün qələbəsi də qeyd etdiyimiz kimi bütün Ərəbistan yarımadasında müsəlmanların gücünü, izzətini bir daha da artırmış yəni oldu. Əlbəttə ki, bir çox qəbilələr bu döyüşdən sonra hidayətə də gəldilər. Muhammed s.ə.v. gəlib bəyət eləyənlər də oldu. Və müşriklər az bir insanlar var idi ki, onlar öz düşmənçilik fikirlərində qalmışlar. Çoxu artıq bu döyüşlərdə əsir düşüb qaydanların, möminlərin, müsəlmanların onlara qarşı etdiyi rəftarlardan danışıb, demək olar ki, çoxunun qəlbində artıq İslam parlayırdı. Yəni, bu döyüş təkcə müşriklərin qətlə yetirilməsi demək deyildi. Yəni, təsəvvür edin ki, cəmi 70 dənə müşrik ölür. Ümumiyyətlə, tarixçilər qeyd edir ki, Muhammed s.ə.v-in 23 il ərzində, yəni 13 il Məkkədə orada heç bir döyüş olmuyor və 10 il Mədinə dövründə təxminən deyir, 100-ə yaxın kiçikli böyüklü döyüşlər olub. Yəni, kiçikli böyük o mənə deyir ki, yəni, böyük döyüşlər məlum məsələdir hansılardır. Xırdalı böylə o deməkdir ki, 20 nəfər filan yerə göndərilib, 40 nəfər filan yerə, onlara səriyə deyirlər, kiçik qoşunu ayrılmış bir hissəciklər. Bütün bunların hamısının bir yerdə elədikləri döyüş nəticəsində bir heç 10 ildə heç 1000-ə yaxın müşrik ölməmişdir. Yəni, 10 il ərzində heç 1000-ə yaxın müşrik ölməmişdir. Yəni, kimlər ki, bugünkü gündə İslama teroristini, müsəlmanları, İslam insanları qətlə yetirən bir din kimi qələmə verirlərsə, onlar Muhammed sallallahu əleyhi və səlləmin sirasını, həyatını oxusaydılar, daha gözəl olardı. Təsəvvür edin, 1000-ə yaxın müşrik cəmi ölən neçə nəfər idi? 70 nəfər. Hətta bəziləri qaçmağa belə gücləri çatmırdı. Gəzə-gəzə qayıq gedirdilər. Hətta müsəlmanlar onların dalınca gedib onları çatıb öldürmürdülər. Deyir, onsa gedir.
Yəni başa düşürsüz qardaşlar bu nə deməkdir? Yəni əgər müsəlmanların hədəfləri müşriklərin hamısını, yəni Abu Cəhəldən tutmuş digərinə kimi hamısını axıra kimi qətlə yetirmək idisə, bunlar nəyə edirdilər? Hamısını axıra kimi qaçıb çata-çata öldürərdilər. Tək gedən qaçanlar nəyə edirdilər? Tərk eləyirdilər. Çünki İslam dini yalnız İslam'a qarşı ədavət aparan, düşmənçi eləyən, müharibə edənə qarşı müharibə eləyir. İslam dini dinc insanlara qarşı, İslam'a döyüş eləməyənlərə qarşı İslam dini döyüş aparmır, döyüş eləmir. Və o müşriklər ki, əsir düşmüşlər, onlar Muhammed sallallahu aleyhi ve sellemin onlarla olan rəftarını gördü. Biz burada bir çox tarixçilər deyir ki, burada həm qohumluq əlaqələri var idi, həm əqraba, qohum, əqraba məsələsi. Ən böyük də hikmət Allahın Rasulunun onlara dəvəti çatdırması idi. Hətta onlar əsir götürülənlər, demək, meçsin çəkib sütunlara bağlamışdılar. Sütunlara bağlamışdılar ki, onlar müsəlmanların namazını, ibadətini, zikirlərini görsünlər. Hətta bir müddətdən sonra bir çox əsirlərin əlin belə azad edirlər. Onlar yazmaq, oxumaq öyrətməli idilər müsəlmanlara. Bəziləri fidyə verirdi, bəziləri isə yazmaq, oxumaq öyrədib azad olunurdular. Və müşriklər əsir olduqları ərəfədə o düşmənçilik adı ilə, döyüş adı ilə gələsən bura və burada sənə əsir götürüb sənə mehriban davransınlar. Hətta öz yediklərindən onlara verdilər, öz içdiklərindən onlara verdilər və bu artıq həmən müşriklər o xəbərlərə gedib Məkkədə çatdıranda orada artıq bir çox müşriklər demək olar ki, qəlbində başladı İslam parıldamağa. Düzdür, ondan sonraki ili də, yəni Uhudda yenə qoşun yığıb gəlirlər. Amma həmən o Bədirdən qayıdanda isə o halı, əhvalı onlar danışanda bir çoxları artıq qəlbində İslam artıq tumurcuq verməyə başladı, İslam artıq parlamağa başladı. Yəni, qardaşlar, müsəlman aləmində, İslam tarixində hər bir müsəlman üçün bu Bədir savaşının mühüm ibrətləri, faydaları vardır və nəzərə alsaq ki, eyni zamanda da bu Ramazan ayında baş vermişdir, yəni çoxlarının oruç tutduqları ərəfədə baş vermişdir. Ona görə münasib bildik ki, bunu Ramazan ayında da biz də bu qissanı bir daha xatırlayaq və əsas məqsədimiz isə Muhammed s.ə.v-in hətta döyüş ərəfələrində belə necə təvazökar, necə adil olduğu, necə insanlara qarşı rəhmli olduğu, sərt və qəddar olmadığını insanlara çatdırmağımızdır. Çünki Muhammed s.ə.v aləmlərə rəhmət olaraq göndərilmişdir. Necə Allah Subhanahu Quran kəndə buyurduğu kimi və mə ərsəlnəka illə rəhmətən lil aləmin, biz səni aləmlərə yalnız rəhmət olaraq göndərdik. Muhammed sallallahu aleyhi ve sellem bütün özündən əvvəlki ən gözəl əxlaqları, ən yaxşı əməlləri tamamlanmaq üçün göndərilmiş bir nəbi, göndərilmiş bir rəsul idi, göndərilmiş bir elçi idi. Muhammed sallallahu aleyhi ve sellemin 23 ildə, yəni İslamiyyətdə yaşadığı hər bir dediyi söz, əməl, elədikləri hərəkət qiyamətə gəlir, hər bir qiyamətə qədər hər bir müsəlman üçün örnəkdir. Və biz də Allah Subhanahu taala dua edirik ki, Allah Subhanahu taala Ramazan günlərində kafirlər, zalımlar tərəfindən əziyyət çəkən o müsəlman torpaqları ki var, Allah Subhanahu taala tezliklə onları onlardan azad eləsin. Allah Subhanahu taala onlara bu Ramazan bitməmiş sevinç, fərəh nəsib eləsin. Allah Subhanahu taala onların üzərindən bu qırğınları, fəsadları, fitnələri Allah Subhanahu taala tezliklə qaldırsın. Bu Ramazan bitməmiş onlar öz isti ocaqlarına, öz isti evlərinə dönsünlər. Öz valideynlər öz uşaqlarına qovuşsunlar. Körpələr öz valideynlərinə sığınsınlar. Və Allah Subhanahu taala o müsəlmanlar ki, əziyyət çəkirlər, Allah Subhanahu tezliklə onların əziyyətlərini qaldırsın. Allah Subhanahu onlara sevinç, fərəh versin. Onların üzərindən o sıxıntıları, çətinlikləri, əziyyətləri götürsün. Allah Subhanahu taala müsəlman dövlətlərinin rəhbərlərini hidayət eləsin. Onları din üzərində sabit eləsin. O rəhbərləri öz xalqına, cəmaatına
xeyir, əmin-amansılıq, düzgünlük bərpa edən rəhbərlərdən eləsin. Allah Subhanahu taala hər bir müsəlman dövlətini şər, xata və baladan qorusun. O müsəlman dövlətlərinə ki, kimlərsə xəyanət eləmək istəyir, düşmənçilik eləmək istəyir, ədavət eləmək istəyir, onlara şər, fitnə yaymaq istəyir. O müsəlman dövlətlərinə ki, əmin-amansılıq pozmaq istəyirlərsə, Allah Subhanahu onların niyyətlərini ifşa eləsin, onların hilələrini öz üzərinə eləsin. Və Allah Subhanahu taala bütün müsəlman xalqını bu Ramazan günlərində hidayətə qovuşdursun. Hamımızı kitab və sünnəyə müvəffəq eləsin. Kitab və sünnəni sələfi salihin başa düşdüyü kimi başa düşüb əməl edən qullarına eləsin. Allah Subhanahu taala bizim qardaşlarımıza hidayət eləsin, islah eləsin. Bizim qəlbimizə, qardaşlarımıza qarşı heç bir kin, nifrət, küdrət saxlamasın. Və biz bu Ramazan gündə Allah Subhanahu taaladan qəlblərimizin fəsadının təmizlənməsini istəyirik. Allah Subhanahu taala bu Ramazan günlərində bizim qəlbimizin fəsadını təmizləsin, niyyətlərimizi islah eləsin. Allah Subhanahu bizim əməlimizi qorusun, əməlimizi qəbul eləsin. Allah Subhanahu tutduğumuz orucları, qıldığımız namazları, etdiyimiz duaları qəbul eləsin. Və bizim əməlimizi yalnız öz rızası üçün edən qullarını eləsin. Və düzünü Allah bilir. Və sallallahu Muhammedin və aləli və səhəm və cümə.